Salam dəyərli müştərilərimiz, bu günlərin Binə qəsəbəsi mərkəzi yolun üstündə sizə şəxsi tikili 2 mərtəbəli ev təqdim edirəm. Evimizin qaz, işıq, soçki var, dövlət suyu var. Evimizin qiyməti çox münasibdir. Həyətyanı sahəsidir, gördüyünüz kimi dəyərli izləyicilərimiz. Bax, qaraja da buradan da keçid var, çöldən də var gördüyünüz kimi. Əvvəlcə aşağı mərtəbəmizlə tanış olaq. Geniş, böyük studiya mətbəxdir. Hamam sanitar qovşağı da var dəyərli izləyicilərimiz. Yer isti poldur. Gördüyünüz kimi bir otaq da buradadır. Keçək evimizin ikinci mərtəbəsi ilə tanış olaq. Qəşəng gözəl pilləkəni də var. Daxil olanda belə bizi gözəl bir koridor qarşılayır. Geniş, işıqlı. İlk növbədə hamam sanitar qovşağımızla tanış olaq. Aksesuarları biz tərəfdən qoyulub təhvil veriləcək. Bu evimizin mətbəxidir. Geniş, səliqəli vəziyyətdə. Bu evimizin bir yataq otağıdır, dəyərli izləyicilərimiz. Kombi xəttinə kimi çəkilibdir. Bu evimizin ikinci bir yataq otağıdır, dəyərli izləyicilərimiz. Bu da evimizin gözəl bir zalıdır. Evimizin qiyməti 85 min manatdır. Real müştəri gələsə qiymətdə endirim olacaq.